Allah mübarək eləsin. Oğullu qızda olsunlar. Atasını, anasının daima ürəyini şad eləsinlər. Bu hər insanın, yəni dünyada bütün insanların hamısı iki cür olur. Fəhlədən tutmuş, fəhlədən tutmuş. Düz gedir şahatan. Hamısı iki cür olur. Eləcə də mollanın iki cür olur. Var el mollası, var yal mollası. Siz məni toy mollası eləyirsiniz, bunu üç eləyirsiniz. Həyat dərk eləməyən uşağın da toy gəlir xoşuna mübarək olsun. Məclis əhlini sevib sevindirən xainəndə coşuna mübarək olsun. Arzusu budur hər gələn qonağında. Sabah körpələr görsün qucağında. Bəylə gəlinin evlənmək çağında yetkinlik yaşına mübarək olsun. Qoy taqəti düşməsin qollarımızın. Amin əhdinə oğul qızlarımızın. Bəy başına yığışan dostlarımızın tayına, tuşuna mübarək olsun. Nisbi arzular sizə, ay bəy gəlin. Qapısı bağlı olsun qəm kədərin. Ay analar, sizin də körpələrin gəlsin toy başına mübarək olsun. Mən bu toya mübarək olsun deyirəm aşk. Yaman gülürsən, deyilmi? Deyir, sirat sualı qabaqdadır, nə damaqdır dünyada? Kəlmə-i şəhadət lazım olur ölən vaxtı dünyada. Tut orucun, qıl namazın, şükür eylə Allaha, gül olma dünya malına qalacaqdır dünyada. Yalan deyib, qeybət etmə, heyfin gəlsin canına. Öz özünə fəxirlənib, baxma şövkət şanına. Əzrail əlində çəngəl gələcəkdir yanına. Qəzəbindən gül rəngin solacaqdır dünyada. Şəhətlikdə can sürütdüm, hər güz ustad olmadım. Nəfs öldürdüm, düz dolandım, dostumdan yad olmadım. Ələskərəm, qan ağladım, ölüncə şad olmadım. Dostlarımla fələh mənə qara baxdı dünyada. İlişəsəm, birindən qırxına yazıq mollanın. Birindən qırxına yazıq mollanın, mindən bir zülmünə dözməzsən aşıq. Gələni gedəni ağzını güdər, qorxundan bir kəlmə dinməzsən aşıq. Hazırlıqlı gəlir. Sizə hamı pulu hava ilə verir. Aya bizə bel, kürək yava ilə verir. 40 gün süründürür, dava ilə verir. Nələr çəkdiyimizi bilməzsən aşıq. Nisbi çoxunu demir ki, qorxarsan. Dilin dodağın tutular, karxarsan. Oxuyub təlqin verirəm, quruyarsan. Yumular gözüm, heç nə görməzsən aşıq. Başında əsabə, əlində təsbih. Beləcə fırlanır gülüm ollanın. Ara bir də təmbih edir bizləri. Beləcə fırlanır gülüm ollanın. Biz toya gedirik, oya saxtarır. Şadlığa, sevincə qəfəs axtarır. Biz sevinç kəsirik, oya saxtarır. Mərsiyə havalı unum ollanın. De gəlsin. Acınız bu ilişdi mənə. Bunun oduna siz deyəcəksiniz. Mən sizə deyirəm. Bərk durun ha, hamınız bərk durun. Bilmirəm cəllatsız yoxsa qəssafsız. Adamı diri-diri soyuyorsunuz siz. Əlinizdən çoxları düşüb sələmə, nə əl çəkirsiniz, nə doyuyorsunuz siz. Qətiyyən, qətiyyən. Öz də sezonu qalxır da, ha, düz deyir.
Bak bunu laf yaxşı dedi yerinde. Sırtık bende siz yoktu tayınız. Xonçadan, şavaşdan kəsmir payınız. Baxıram günü gündən artır sayınız. Getdiyiniz yeri müflüs qoyursunuz siz. Nisbi də əlinizdən gələnmir toya. Atırsız qavağıma tərpənməz qaya. Ay bunu o günü yollamışdım Dubaya. Hardan peyda olursunuz siz? Və hazırlıqlı gəlmək budur ha. Deyir məclisimə gələn aşıq o nədir ki ağ üstə qara düşübdü? Neçə cür şeydən xəlq ediblər insanı? Əvvəl Adəm nə diyara düşübdü? Bax bunun sənətinə aid olandır bizə kuflet deyirəm. Gələn sezonun axırına kimi axtarıb tapacaq Allahın köməkliyindən. Sən narahat olma. Bir gün səni ilə sifata salacam. Elə mindən sonra sezon bizimdir. Mindən sonra sezon bizim gedib çay içirəcək. Nisbicilin sezonudur. Sezon bizimki başlayır. Sən qətən narahat olma. O günü nə dər demişdim sana? Köçən karvanın iki axsağı var. Bu gen dünyanın iki tustağı var. Bu gözəl millətin iki sarsağı var. Biri sənsən, o biri mənəm aşıq. Deyir, əlində qılıncın olsa, danəndə səbrin olsun. Sözlərinə sərhəz saxla, dinəndə səbrin olsun. Çəhcilovun havalanar atar səni uçuruma, təriqətin köhlənini minəndə səbrin olsun. Qoca dünya gör götürdü, taliyinlə küsməsən. Dağlara bax, gah dumandı, gah çiskindi, gah da sən. Yana mərdin, yana kəsin, yana darın əlindən. Ocağına su səbrinsə, sönəndə səbrin olsun. Bəx, məni işte... Qədəhliyev deyir ki, sən ağrın alayım, bu cəmaata deyin ki, məhərim ayında toy eləmək olar. Moskvada deyir, obyektim yarımçıq qalır. Gör, indi bunlar nə tərdir, ha? Mən o fətvəyi verənmərəm yalandan. Molla gedən qapı bir gün ağlayır. Siz gedən qapı kökündən laxlayır. İki fırıldaq var, adam toylayır. Biri sənsən, o biri mənim aşıq. Nisbi sataşanı dağıdıb sökər. İki qatlayar, belini pükər. İki adam var bir-birindən betər. Biri sənsən, o biri də mənəm aşıq. Bəli, bəli, elədir. Demirəm, maşıqa çataşma gəlsən. İşlərin müşkül olar sənin amolla. Sual qarşısında o dəfə də dedim, aciz qalarsan. Halın pərişan olar sənin amolla. Bizimki nə dindir, nə də ki Quran. Qorqut yadigarı bu ulu ozan. Mənlə tərsləşibsən, mənlə sən yaman gözdə bağlanarsan, dayanam olla. Düşünmə, qarşında aciz dayanam. Aşıqam, səni pis dərdlərə salaram. Sözlə ürəyinə elə vuraram, tapılmaz dərdinə dərmanam olla. Qazaqlıyam, qazaqlıyam, mən də dağlar oğluyam. Düşünmə, məzəmliyi asan bağlayam. İstəyirəm səni indi bağlayam, faragat dur. Faragat ol, faragat amolla. Satın alır bu, satın alır, her şey satın alır. Ne deyim sana ay Bəhruz müəllim? Caladın bana haranın pazı var. Derdin dili dodağı yoktu bunun. Yalandan elinde quru sazı var. İndi öhdəsindən heç gələnmirəm. Söz deyir, tapıb, cavab verənmirəm. Qorxumdan xətrinə də dəyənmirəm. Əməldən gəlib, üstündə yazı var. Nisbi almasa sazını, gülərlər. Aşıqdan qorxdu, çəkindi bilərlər. Aya durub, yoraram tükünü, arxanca deyərlər. Dostluq qrupunun ördəyi qazı var. Allah mübarək eləsin. Deyir, dərə təpə gəzən oğlan, yer başına qəhətdir mi? Ay, sataşmaq adam mı tapmadın? Adam başına qəhətdir mi? Yo, sən bana çox sataşıbsan. Bu da məsəl ki, iki ay savaq verirəm. Sezon bizimdir, bizim təkər rəliş deyəcək iki ay. Sezon bizimdir. Allah bir daha mübarək eləsin. Estafeti verdik nisbiyə, iki ay nisbilikdir. İki ay sezon bizdikdir. Allah mübarək eləsin. Canınız sağ olsun. Sağ ol, sağ ol. Mən neçə vaxtı, yəni bir 10 il idi arvada söz vermişdim, oynamayırdım. Biraca qolum açılıb orada bir gözəl qardaşlar var. Onlarla bir, o zappıltı nədir onunla, bax onunla bir oynayacaq onu. Bura gözəl qardaşlarım, bax utana, bir gəlin, bir gəlin.
Allah mübarək eləsin. Etibarən mən sizi bir zəhmətkeş ailə kimi tanıyırdım. Ancaq bugün burada sizi tərəfkeş ailə kimi də tanıdım. Sənin qudaların gələn kimi Amiqanın ətrafında bir maşın bıraxmadın. Hamısını JD-nin stayankasında saxladıbsan. Nənə qudaların maşını dayanacaq. Yəni tərəfkeşliyini də təbrik edirəm. Qoymadın maşınınız yerində dura. Allah mübarək eləsin. Bu bir nəlim bir ilin bir şeiri var idi. O ərişinə burun soğan arvaqdan saxlasan qapıda qoz eşkə yaxşıdır. Yəni bir dənə bu şeiri bəyənən arvad olmuyor. Hamısı deyir üzünə tükürüm onu. Məni deyirlər ha. Mən bilmirəm bu arvadların hamısı ərişinə burun soğandı, nədir, başım çıxmıyor. İndi bunlara görə bunun bir tərsi də var. Hər şeyin üstündə gəzən bu dairə xalqa yararlı baş olsa yaxşıdır. Araqla körəlib açılan ürək əzəl bir gündən daş olsa yaxşıdır. Çox göz doymaz qarın doymağınla. Adam var olmazdı kaş olmağınla. Bedası löylət yurtda qalmağından qapısı bağlı boş olsa yaxşıdır. Nisbi sir tutmaz danışan kişidən, boş yerə coşub acışan kişidən, arvadın işinə qarışan kişidən qoşmağa bir çüt toş olsa yaxşıdır. Heç kəs dünyanı tutub duran deyil. Vaxt çatanda sən də köçüb gedəcəm. Heç kəs dünyanı tutub duran deyil. Vaxt çatanda sən də köçüb gedəcəm. Qoruğunu çəkdiyin var devlətin hamısını burada töküb gedəcəm. Ayrılmaz səndən yaxşı pis əməlin, burada tövbə eylə silinsin səhvlərin, dünyadan aldığın dünya dərdlərin qaytarıb dünyaya verib gedəcəm. Boşa üzülüb, boşa qəm çəkibsən, orada piçəcəm, burada nə əkibsən, görəcəm yalan yerə tər töküpsən, əli boş boynumu püküb gedəcəm. Nisbi, sən də boşa veribsən ömrü, günahkar görmə zamanı, dövrü. Boş xala xətrin qalmasından ötürü, əbədi dünyadan itib gedəcəm. Dünya kəlməsinin, dünya ərəbcə bir sözdür. Dünya kəlməsinin bir mənası var. Dünya nə deməkdir? Yəni, dünya Quranda da var. Dünya, Allahın dünyaya verdiyi bir addır. Nə deməkdir? Yəni, bizə muğamlar, şeirlər, o qədər. Yəni, dünya deyiləndə ən zirvə, ən yüksək, belə bir şey adamın ağılına gəlir. Amma dünya Allahın verdiyi ad odur ki, dünya ən aşağı, ən alçaq, ən aşağıda olan bir yer deməkdir. Mən bugün bu bəylə gəlinə də, buradakı yığışan cəmaata da, Allahın dünyaya bizim üçün ver dediyi dəyəri verməklərini arzu edirəm. Dünyada özlərini daima üstün hesab eləsinlər. Dünya onlarla gözəldir. Onlar olmasa dünya heç nədir. Yəni, çünki Allahın verdiyi adı budur. Aşıq çox belə, deyə gəlsin, nə demək istəyirsin, deyək. Deyir qalaylanıb, açılmadı faxırı. Bu dünyanın düzəlməyi getdi ta. Bəd əməldən gəlib çıxdı axırı bu dünyanın düzəlməyi getdi ta. Haqqın oxu daşa dəyib, a qardaş. Haqqımızı yiyən yiyib, a qardaş. Əyən kəslər elə əyib, a qardaş. Bu dünyanın düzəlməyi getdi ta. Qurd olana gövdə olub öz üçün.
ürəyimdə dərd boyatıb bir biçim. Məmməd Araz Quran gətirəndə üçün bu dünyanın düzəlməyi getdi ta. Elə kayda bunu məzbəriyib gəlir. Nisbiyə bir cavab yazmışam. Yadınızda varsa Iceberg'də dedi gedər çıxarsan Dubai'ya yazıqsan. Onun cavabını gətirmişəm. Der hər şair fəxr edər öz ocağınla. Çalışıb götürər köz ocağınla. Şairlər diyarı söz ocağınla. Qayıdıb gəlmişəm Qazaxdan molla. Atılıb meydana şairlər yenə. Çox sinənə döv ay nisbi mənəm, mən demə. Başını qaldırıb cavab ver mənə. Qayıdıb gəlmişəm Qazaxdan molla. Yolda əhd etdim mən xümsə zəkat. Buna amin desin cəmahat. Dayan görüm ay nisbi. Sana nəzirim var. Sana nəzirim var, alçaq salamat. Qayıdıb gəlmişəm Qazaxdan molla. Axır ki arzuma istəyimə yetdim. Axır ki arzuma istəyimə yetdim. Dubaya getmədim, vətənə getdim. Səni də Qazaxdan çox soraq etdim. Dedilər gedibsən Dubaya molla. Sinəm bağlı dolu, bağlı kitabdır. Bunları çatdırmaq xalqa savabdır. Demə Niyaməddin hazır cavabdır. Qayıdıb gəlmişəm Qazaxdan molla. De, cavab verdi ha. Ay, nəziri göstərdin, qaytardın, öz qapınıza tulladın. Sana çox dedim bir yerdə rahat dur. Gücün çatmaz daşı əlinə alma. Özün qaldıra bilmədiyin yükü özgə köməyindən belinə alma. Bu yolun boranı, qarı, çovğunu yarı yolda qoyub neçə oğrunu. Acından gələn qonşu toyğunu özünkü bilib hininə alma. Çox tez düşüb kim özgə atına minib. İllərlə şişən köp bir anda sinib. Hər eşitdiyin sözü şeir bilib çox yerdə danışıb dilinə alma. Yaxşı qulaq as nisbinin sözünə. Görürəm düşübsən dolanmanın izinə. Ay Niyamətdin, pul gələn qapıda hər gün üzünə söyüb tüpürsələr də vecin alma. Zamanən verdiyi qanun ilə də ay nisbi. Deyir öləndə qoy məni ağlamasınlar. Bir mənim başımda görünməyəfə. Yemişəm, içmişəm, kef eyləmişəm. Qəm qüssə dalımca sürünməyəfə. Razıyam Tanrının verdiyi payla. Gəzmişəm hər yanı bu haqqı sayla. Üz-üzə durmuşam günəşlə, ayla. Dağlarım dumana bürünməyəfə. Sərvətin, dövlətin söz Cəlal oğlu. Yatıbdır sinəngdə köz Cəlal oğlu. Ət dözübsən deyir hələ də döz Cəlal oğlu. Şilik dünyadan kürünməyə fa. Gedib 5-10 şeir əzbərləməklə. Gedib 5-10 şeir əzbərləməklə səndəki hünər mana tavlamaz bil. Maral oyuna çıxmış bir oyçuyam, atdığım ox qarğa quş oylamaz bil. Çömçə tək doldurar neçə qaşığı. Yaxşı molla olub el yaraşığı. Ay Niyamətdin, nisbi olmasa sən tək aşığı, bunlar da yanında heç saxlamaz bil. Düz deyir bax. Deyir, qoy onu bir dənə deyim, mən sən məni deyirsən Dubaya göndərirsən. Qoy onu ağlıma gəlmişsən, o Dubayını sən bir dənə deyir. Dubai nisbidən yan ötən bir baxdır. Getmişdim dedilər mollamız çoxdur. Oxuyanımız var,
ifaçımız yoktu. El-el düşüb saz çalan axtarırlar. Orada sen axtarırlar, orada mən axtarmırlar. Allah mübarək eləsin. Ay bəy, Allah mübarək eləsin. Der sirat sual qabaqdadır, nə damaqdır dünyada. Kəlmə-i şəhadət lazım olur, ölən vaxtı dünyada. Tut orucun, qıl namazın, şükür eylə Allaha, gül olma dünya malına qalacaqdır dünyada. Yalan deyib, qeybət etmə, heyfin gəlsin canına. Öz özünə fəxirlənib, baxma şövkət şanına. Əzrail əlində çəngəl gələcəkdir yanına. Qəzəbinlə gül rəngin solacaqdır dünyada. Şərtlikdə can sürütdüm, hər giz ustad olmadım. Nəfs öldürdüm, düz dolandım, dostumdan yad olmadım. Ələskərəm, qan ağladım, ölüncə şad olmadım. Dostlarımla fələh mənə qara baxdı dünyada. Bax, bu dediyin şeirə bir də verdiyin nəzərə bağışlayıram səni. Allah mübarək eləsin, canınız sağ olsun. Etbaram, hələ buradayım. Allah mübarək eləsin. Susun, sağ olun.